Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Fevralın 6'sı Türkiye'nin Malatya şehrinde baş vermiş zelzele sebebinden dağıntıların altında kalan Azerbaycanlı talebelerin neşi sabah fevralın 16'sı Azerbaycan'a getirilecek. Lentaz ülkeye getirilen talebelerin dəfin yerlerini müəyyənləşdirib. Belə ki, Malatya şəhərindəki İnönü Üniversitesinin Psixologiya Fakültesinin 3-cü kurs tələbəsi Samir Quliyevin ailəsi Gədəbəydə yaşayır. Mərhum həmin rayonun qəbrəstanlığında sonuncu mənzilə yola salınacaq. Üniversitetin magistr tələbəsi Gündüz Nəzərzadə Sumqayıtda, eyni zamanda 4-cü kurs tələbəsi Humam İsmaillı Sumqayıt şəhərinin Corat qəbrəstanlığında torpağa tapşırılacaq. Həmçinin universitetin sonuncu kursunda təhsil alan Şahin Vəliyev də Gəncədə dəfn olunacaq. Allah rəhmət eləsin.